Ümumdünya Səhiyyə Təşkilatı rəsmiləri gələcək pandemiyalara hazırlaşmaq və onların qarşısını almaq məqsədi ilə hökumətlərin iddialı və ədalətli beynəlxalq sövdələşməyə nail olması üçün 100-dən çox qlobal liderin təcili razılaşmaya çağırışını yayıb. Ümumdünya Səhiyyə Təşkilatının dayanıqlı qlobal sağlamlıq maliyyəsi üzrə səfiri, Birləşmiş Millətlər Təşkilatının qlobal təhsil üzrə xüsusi elçisi və Böyük Britaniyanın keçmiş baş naziri cənab Gordon Brownun 100-dən çox dünya liderinin və ekspertinin Ümumdünya Səhiyyə Təşkilatının üzv dövlətləri tərəfindən müzakirə edilən pandemiya sazişinə dair açıq mətbuatında deyilir ki, 23 keçmiş yerli prezident, 22 keçmiş baş nazir, Birləşmiş Millətlər Təşkilatının keçmiş baş katibi və 3 Nobel mükafatı laureatı tərəfindən bugün Ümumdünya Səhiyyə Təşkilatının konstitusiyasına uyğun olaraq pandemiya sazişi üzrə beynəlxalq müzakirəçilərdən təcili razılıq əldə edilməsini təşviq etmək üçün güclü müdaxilə edilir. Rəsmi olaraq 7 milyon insanın həyatına son qoyan və dünya iqtisadiyyatına 2 trilyon dollar ziyan vuran COVID-19 fəlakətinin təsirlərini hələ də hiss etdiyimiz bir zamanda 2021-ci ilin dekabrında dünyanın 196 ölkəsindən 194-ü arasında gələcək pandemiyanın qarşısının alınması ilə bağlı beynəlxalq razılaşmanın əldə edilməsi üçün hökumətlər arası danışıqlara başlanılıb. Ölkələr dünyanın ilk pandemiya sazişinə dair razılığa gəlmək üçün son tarixi 2024-cü ilin may ayına təyin edib.